Salam, vətəndaşı səmada belə özünü təhlükədə hiss edən, bugündən sabahına ümidi olmayan nağılsevər xalqım. Bəli, bu günlərdə Azərbaycan xalqı daha bir nağıl eşitdi. Nağılın adı təyyarə və quşdur. Millət o qədər nağıla öyrəşib ki, artıq onu ən sadə, məntiqsiz bir nağılla belə aldatmaq adi hala çevrilib. MiG-29 təyyarəsinin qəzaya uğramasının səbəbini Müdafiə Nazirliyi qara qutuda axtardı və qara qutunun içindən quş çıxdı. Gecə uçan quş. Məncə, gecə quşları göydə yox, yerdə axtarmaq lazımdır. Axtara bilmirsizsə, ərəblərdən öyrənin. Onlar quşları şəhərdə yaxşı tuturlar. Daha dəqiq desək, quşlar onları tuturlar. Zakir Həsanovun ofisi dedi ki, təyyarə göydə ya cisimlə toxuşub və bu cisim ya quşdur, ya da quş dəstəsi. Zakir Həsanov yaxşı bilər. Mən o quşları tanımıram. Necə deyərlər? Hər kəsənin öz quruğu var. Müdafiə Nazirliyi ya cisim deyəndə nəyi nəzərdə tutduğunu yaxşı bilir. Bu zad nədirsə, 100% quş deyil. Əslində, pilot bir günə tapılardı, sadəcə bizim məmurlar hər şeydə, hətta ölən insanda da bir mənfəət, bir maraq və gəlir mənbəyi gördüyündən vəziyyəti o dərəcədə dramatikləşdirdilər ki, dedilər, bu iş bizim başımız üçün deyil, mütləq Türkiyədən mütəxəssis gəlib bu işlə məşğul olmalıdır. Dərinə getsək, bizim öz mütəxəssislərimiz türklərə dərs keçər, amma gəl ki, para qazanmaq hərisliyi bəzən insanlıqdan qabağa keçir. Buradan ortaya başqa bir sual çıxır. Bəs onda hər il büdcədən Kəmaləddin Heydərovun Fövqəladə Hallar Nazirliyinə dalğıcılar üçün ayrılan milyonlar hara və nəyə sərf olunur? Əgər 10 ildə bir kərə bu dalğıcılardan istifadə olunmaq əvəzinə xaricdən mütəxəssis gələcəksə, onda elə Nazirliyin bu qolu ləğv edilsin də. Daha buna görə büdcəni talamaq nəyə gərək? Düzün deyim, burada mütəxəssislərin gəlməsindən, dalğıcıların işləməsindən, suda əməliyyat aparılmasından daha gəlirli bir məqam var. O da qəzaya düşən və ya vurulan təyyarənin yerinə qiyməti 20 milyondan çox olan yeni təyyarənin alınmasıdır. Bu isə elə bir məbləğdir ki, buna görə qardaş qardaşı vurar, nəinki bir pilotu. Qara qutunu da tədqiq etmək üçün Ukraynadan mütəxəssislər cəlb olunduğu bildirilsə də, sonradan bu fikirlərindən vaz keçdilər ki, çox qazanmaq istəyən azdan da olar. O qutunun içində həqiqətən nəyin olduğunu bu millət öyrənə bilməyəcək, çünki öyrənmək istəməyəcək. Çünki bu ona maraqlı deyil, ona maraqlı olan pilotun bastırıldığı günün səhərsi Dənizkənarı bulvarda atəşfəşanlıqla müşayiət olunan konsert idi. Bizim qədər dəyərlərinə, bizim qədər özünə laqeyd xalq varmı görəsən? Əslində, xalqı da qınamıram. Çünki millətin beynini gecə-gündüz trenlərə düşən axmaq müğənnilərlə, şov proqramlarla, dilənçi verilişlərlə, lüt ətcəbala aktrisaların dövlət tərəfindən maliyyələşən serialları ilə necə yuyurlarsa, millət ancaq zombi kimi bunlara baxmaq, bunlar haqqında düşünməyə can atır. Mən elə də bilirdim ki, Müdafiə Naziri Zakir Həsənovun susmasının altından bir quş çıxacaq. Budur, çıxdı. Yaxşı ki, quş çıxdı, yumurta yox. Yəni, yaxşı ki, dedilər ki, quş dəyib təyyarəyə. Demədilər ki, təyyarənin şüşəsinə yumurta atıblar. Valla, bunlara qalsaydı, dar məqamda onu da deyəcəkdilər. Yumurta dedim, yadıma Əli Əhmədov düşdü. Bu günlərdə Yeni Azərbaycan Partiyasının müxalifətə qarşı sanki düşmən kimi birləşməyə səsləyən partiyanın sədr mavini Əli Əhmədov götürüb Kənd Təsərrüfatı Naziri İnam Kərimovu və gedib Yaşıl Bazara. Yox, bazarlığa yox. Bazarda əməliyyata. Əməliyyatın adı da olub... Əməliyyatı. Yox, ı əməliyyatı yox, kı əməliyyatı, yəni kartof əməliyyatı. Yaşıl bazardayıq, o qədər bolluq var ki, quş südü, can dərmanı, nə istəsəniz tapmaq olar. Bu da Azərbaycanın nağıllar şirkəti ASTV. Düzdür, hər şey var, təyyarəni vuran quşun südü, can dərmanı, amma o bazarda bol olmayan bir şey var, o da alıcı. Bazarda 1 kilogramı 3 manatı olan badımcanın yarmarkadakı qiyməti cəmi 30 qəpikdir. Deyirəm də, mənə hərdən elə gəlir ki, ASTV-nin ofisi Amerikada yerləşir, Bakıda yox. Çünki yalnız ASTV Bakıda marketlərdə, bazarlarda 3 kilosu 1 manatı olan badımcanı 3 manat qiymətlə təqdim edib, sonradan yarmarkadakı qiymətin 30 qəpik olması ilə sanki düşmənə acıq verəcək tərzdə öyünə bilər. Yaxud da bu saralmış xiyarın 30 qəpik olmasını ticarətin şok qiyməti kimi qələmə verə bilər. Və budur, Əli Əhmədov bazarda sosial şəbəkələrə bomba kimi düşəcək bir fikir səsləndirir. Bu kartofu, bollan tortu, bu nədir? Daha çox məhsuldardır. Qiymət bahadır, qiymətləndirmək lazımdır. Yayın ortasında 2 manata kartof olmaz. Hələ bunlar mənim evimi yıxacaqlardı. Belə de iş olar. Sən eləsən bu xarabada böyük kişi yoxdur da. Ayağımı ki bir attım kənara qoyursan,
çatan qiymətini yapışdır üstünə. Əli müəllim, əvvəla kartof 2 manata deyil, 70 qəpiydi. Sizin bu PR kampaniyanızı düzüb qoşan şəxs düşünməli idi ki, kartof avokado deyil ki, cəmaat qiymətindən xəbərsiz olsun. Kasıbdan nəyin qiymətini soruşsaz, bilməsə də kartofla yumurtanın qiymətini gecə yuxudan da durursaz biləcək. Çünki bu millətin süfrəsini plov yox, kartof yumurta bəzəyir. Bunu satanı kimdir? Əlbəttə, pomidor deyil bu, kartofdur 2 manata, bahadır. Stop, stop, stop. Bir dəqiqə. Well, you know, 1 minute. Okay. 1 minute. Pomidor deyil ki, 2 manat olsun. Sizcə yayın ortasında bu cür hazırda pomidorun 2 manat olması normaldır? Rayonlarda pomidorlar kanallara, arxlara zibil kimi atılır. Çünki oliqarxların pomidor plantasiyalarının əlindən fermerlər öz məhsullarını ixrac edə bilmir. Baş nazirin müavini çox keçməmiş, pomidorun qiyməti barədə fikrini dəyişir. 1 manata pomidor yayın ortasında bahadır. Ucuzdası da olmalıdır. Dezinformasiyanın yaradanını axtaran ASTV 1-2 günə bazarlardan çəkiliş edib real qiymətləri göstərəcək. Bunu Almanya bazarları ilə müqayisə edib bir acıq verəcək. Dalıca ay cəmaat Almanya dağılır deyib və bunu baş nazirin müavini ilə kənd təsərrüfatı naziri İnam Kərimovun reydlərinin və Azərbaycan hakimiyyətinin analıqsız inkişafının nəticəsi kimi xalqa sırayacaq. Həmin İnam Kərimovun ki, gübrəni öz ölkəmizdə istehsal etmək imkanları olduğu halda hər il xaricdən milyonlarla dollar vəsaitə gübrə idxal elətdirir. Gömrük Komitəsinin verdiyi hesabatlara əsasən, bir ilin 3 rübünü götürsək, ölkəyə idxal olunan gübrənin miqdarı 120 milyon dollar təşkil edir. Təsəvvür edirsiniz, 120 milyon dollar. Hansı ki, gübrə təsərrüfatı yüksək texnologiya tələb edən məhsul deyil, ən primitiv sahədir. Nə sirr idisə, Əli Əhmədov bir həftə ərzində xalqın içində çox göründü. Yəqin ki, yanılmamışam, bu PR-dır. Amma nə üçün? Əli müəllim, qiymətlərin baha olmasını satıcılarda axtarmaq lazım deyil. Sahibkarlardan hər tim başı alınan, artıq sənədləşdirilmiş rüşvətdə, rüşvət piramidasını quran məmurlarda axtarmaq lazımdır. O fermerlərdən, sahibkarlardan o qədər şapka alınır ki, axırda yazıqların meyvə tərəvəzi qalır əllərində. Tullayan cəhənnəmək deyib, tökür heyvanın qabağına. Cəhənnəmək? Cəhənnəmək? Sözə baxa. Cəhənnəmə ki. Tullamağa heyfi gələnlər də vurur bunun hamısını ruslar demiş samagona. Sonra da qışda oturur bir tava kartof yumurtanın önündə, süzür bu arağdan ASTV-yə baxa-baxa bu hökuməti səmimi qəlbdən yad edir. Deyirəm keçək bugünkü mövzumuza. Şərabdan, araqdan danışdıq, yadıma Eldar Həsənov düşdü. Sabiq baş prokuror, indiki səfir Eldar Həsənov. Deyəcək, Eldar Həsənov da içir. Yox, onu demirəm. İçsə də, içməsə də, amma şərabla babat əlaqəsi var. Bu haqda az sonra. Nə deyirsiniz? Başlayaq. Bir kasa kiftə boz başla. Nə gedər, nə gedər, uf. Yox, yox, içməyə yox. Verilişə deyirəm. Başlayaq. Öz fəaliyyət dərnəyimizin nümayişinə başlayırıq. Bu arada videolarımızdan anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonuna basın. Videolarımızı bəyənməyi də unutmayın. Sabiq baş prokuror Azərbaycanın Serbiya Respublikasında, Montenegroda və Bosniya və Hersaqovinada fövqəladə və səlahiyyətli səfiri, hüquq elmləri doktoru, 2-ci dərəcəli dövlət ədliyyə müşaviri Eldar Həsənov 1955-ci ildə Kəlbəcərin Laçın kəndində anadan olub. 1972-ci ildə kənd orta ümumi təhsil məktəbini bitirdikdən sonra Dövlət Politexnik İnstitutunun Avtomatika və Hesablama Texnikası fakültəsinə daxil olub. 1977-ci ildə ali təhsilini fərqlənmə ilə başa vuraraq elektronika mühəndisi ixtisası alıb. 1983-cü ildə SSRİ Daxili İşlər Nazirliyinin Akademiyasını hüquqşünas ixtisası üzrə bitirib. Uzun müddət Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarında müfəttiş, baş müfəttiş, cinayət axtarış şöbəsinin rəis müavini və rəisi, Bakı şəhər Nizami rayonu və Gəncə şəhərinin Daxili İşlər şöbəsinin rəisi, Daxili İşlər Nazirinin müavini, baş prokurorun müavini və baş prokuror vəzifələrində çalışıb. Eldar Həsənov 21 aprel 2000-ci ildə səlahiyyət müddətinin bitməsi ilə əlaqədar mərhum prezident Heydər Əliyev tərəfindən baş prokuror vəzifəsindən azad olunub.
2001-ci ilin mart ayında Azərbaycan Respublikasının Rumıniyadakı səfiri təyin edilib. 2013-cü ildə Rumıniyadakı səfir postundan geri çağırılan Eldar Həsənov elə həmin gündə indiyən kimi Azərbaycan Respublikasının Serbiya, Montenegro və Bosniya və Hersegovinada fövqəladə və səlahiyyətli səfiri postunda çalışır. Wikipediyada Eldar Həsənov haqqında məlumat toplayarkən çox maraqlı bir məqama rast gəldim. Demək, Wikipediyadakı səhifənin sonunda belə bir bölmə var. Korrupsiya ittihamları. Oranı açanda mətbuatda Eldar Həsənov barədə çoxsaylı korrupsiya və müxtəlif ittiham dolu məqalələrlə rastlaşdım və bölmədə belə bir cümlə yazılıb. Beynəlxalq və Azərbaycan mətbuatında Eldar Həsənovun mütəşəkkil cinayətkarlıq, çirki pulların yuyulması, büdcə vəsaitinin mənimsənilməsi və digər korrupsiya əməlləri ilə əlaqəli olması haqqında çox sayda əsassız və qərəzli yazılar, araşdırmalar dərc edilib. Mənbələrə baxanda isə Forbes kimi, mütəşəkkil cinayətkarlıq və korrupsiyaya qarşı jurnalistika layihəsi kimi nəşrlərin Eldar Həsənov barədə çox mənfi yazıları ilə rastlaşdım və qeyd etmək istərdim ki, bu nəşrlər heç də naşı nəşrlər deyil, dünyaca məşhur bir media orqanlarıdır. Həm də od olmayan yerdən, necə deyərlər, tüstü çıxmaz. Burada diqqətimi müxtəlif məqamlar çəkdi. Məsələn, Eldar Həsənovun çirkli pulların yuyulması üçün yaratdığı Qara Dəniz Xəzər Dənizi Əməkdaşlıq Fondu üçün vəsaitin Xarici İşlər Nazirliyi və Nazirlər Kabinetindəki yüksək rütbəli məmurların köməyi ilə aldığı ortaya çıxarılmışdı. Bu məsələdə konkret olaraq Xarici İşlər Nazirinin müavinləri Xəlif Xələfov, Nadir Hüseynov və Nazirlər Kabinetinin Beynəlxalq İqtisadi Əlaqələr Şöbəsinin rəisi Ağadayı Ağayevin adları hallanırdı. Ağadayı Ağayevin Azərbaycan dövlətinin xaricdəki fəaliyyəti üçün pul ayırmasında əsas rol oynayan şəxslərdən biri olduğu bildirilirdi. Eldar Həsənovun məhz bu şəxslə də yaxın münasibətlər saxladığını sübut edən fakt öz imzası ilə Ağadayı Ağayevə ünvanladığı təbrik məktubu da göstərilən sənədlər sırasındadır. Səfir Eldar Həsənov əslində özünün yaratdığı fonda güya erməni əsilli şəxslərin daxil olmamasının qarşısını alması haqda administrasiyaya yalan məlumat da verib. Məhz ermənilərlə mübarizə aparmaq adı altında o, Azərbaycan hökumətindən güya fondun fəaliyyətinə sərf etmək üçün küllü miqdarda vəsait alıb. Məsələnin maraqlı tərəfi burasıdır ki, bir müddət sonra mətbuatda məhz Eldar Həsənovun yaratdığı fondun rəhbərliyində Andranik adlı erməni əsili bir şəxsin təmsil olunması barədə iddia yayılıb. Hamını aldadı bax, uşaqda fərasətə bax, maladəs sənə. İndi sizə Eldar Həsənovun şərab biznesindən danışacağım. Araşdırmacı jurnalist Cavanşir Həsənlinin yazdığına görə 2006-cı ilin 24 avqustunda Tekirdağ bölgəsində qurulan və əsasən spirtli içkilər istehsal edən Raks alkoqollu içkilər zavodu Türkiyə bazarında ciddi iştirak payına sahibdir. 27 milyon dollar civarında sabit investisiyaya malik Raks alkoqollu içəcəklər sənaye və ticarət anonim şirkətinin təsisçiləri Azərbaycan vətəndaşlarıdır. Şirkət 40-lar eli vergi dairəsində 734-087-6728 sayılı vergi nömrəsi ilə qeydiyyatdan keçirilib. Türkiyə rəsmi qəzetəsinin 2 may 2008-ci il məlumatına görə fabrik illik 3 milyon litr araq və 7,5 milyon litr rakı istehsal etmək gücünə sahibdir. 450 civarında işçisi var. Şirkətin təsisçiləri Bəhruz Əsədbəyli, Səfir Eldar Həsənovun qohumları Ceyhun Bəylərov, Elmir Paşayev, Fuad Quliyevdir. 2 il əvvələ qədər Bakı Şərab 2 Açıq Səhmdar Cəmiyyətinin rəhbəri Eldar Həsənovun qudası Rabil Hüseynov da şirkətin rəsmi ortaqlarından idi. Türkiyə Sicili qəzetəsində yer alan məlumatlara görə 2017-ci ilin 27 dekabr tarixində Beşiktaş 25 sayılı notariusunda təsdiqlənmiş 42182 sayılı etibarnamə ilə Eldar Həsənovun qudası ona məxsus 10.5 səhmlik payını 10 milyon 500 min liraya Əkbər Fərəcova satıb. Bu həmin Rabil Hüseynovdur ki, 2015-ci ildə Vergilər Nazirliyi onun rəhbərlik etdiyi səhmdar cəmiyyətini vergi borcunu ödəməyən müəssisələr siyahısına daxil etmişdi. Rabil Hüseynovun ortaqlığından çəkilməsi çox güman ki, həmin ərəfədə digər oğlunun həbs edilməsi və başının üstünü qara buludların alması ilə bağlı idi. Zavod etil spirtindən alkoqollu içkilər qablaşdırmaqla yanaşı sərinləşdirici içkilər də istehsal edir. Türkiyə bazarında daha çox Rus araqları markası ilə tanınır. Dostoyevski, Rus yıldızı, Russian Gold, 1934 Raks araqları, Destan Raksı, Mont Blanc Raks, likör və şərabları ən məşhurlardandır. Məlumatlara görə Əkbər Fərəcov Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun qardaşı oğludur. O, Azərbaycanda 2017-ci ilin dekabrında inşaatçı AH mənzil tikinti kooperativi açıb. Əkbər Fərəcovun atası da Türkiyədə bizneslə məşğuldur və burada onun şirkətləri var.
Tekirdağdakı spirtli içkilər zavodunun Türkiyə bazarında realizəsini Raks İçəcək Pazarlama İthalat, İhracat və Ticarət Anonim Şirkəti həyata keçirir. Şirkətin təsisçiləri isə Eldar Həsənovun kürəkəni, həmçinin Bakı Şərəf 2 Açıq Səhmdar Cəmiyyətinin sahibi Rabil Hüseynovun oğlu Qabil Hüseynovdur. Onun şəriki isə Bəhruz Əsədbəylidir. Raks İçəcək Pazarlama İthalat, İhracat və Ticarət Anonim Şirkəti 12 iyun 2013-cü ildən fəaliyyət göstərir. Hələ 3 il əvvəl Balkanlarda və digər regionlarda mütəşəkkil cinayətkarlıq və korrupsiya halları üzrə araşdırmalar aparan Mütəşəkkil Cinayətkarlıq və Korrupsiya Qarşı Jurnalistika Layihəsi adlı jurnalist təşkilatı Eldar Həsənovun bir qrup şəxslə əlbir olaraq maliyyə mahinasiyaları, çirkli pulların yulması və bu kimi oxşar korrupsiya əməllərini törətmək məqsədi ilə ticarət və ya biznes pərdəsi altında fəaliyyət göstərən qurumlar yaratdığı barədə məlumat yayılmışdı. Həmin şəxslərin sırasında Alif Kupredin, Ridvan Kupredin və Ruslan Vələdovun adları çəkilirdi. Rumıniya-Azərbaycan Ticarət Palatasının sədr müavini Ruslan Vələdovun Rumıniyadakı şirkətləri ilə bağlı sənədlərdə Raks spirtli içkilər zavodunun təsisçilərindən olan Bəhruz Əsədbəylinin iştirakı da təsdiq olunur. Əslində, Rumıniya-Azərbaycan Dostluq Cəmiyyətinin rəhbərlərindən biri olan Əsədbəyli Eldar Həsənovun Balkanlardakı və Türkiyədəki biznesini idarə edən əsas fiqurlardan biridir. Eldar Həsənovun Montenegro'da səfir kimi fəaliyyəti başlamasının ardından Əsədbəyli orada da biznes layihələrinə başlayıb. Maraqlıdır ki, Eldar Həsənov Bəhruz Əsədbəylinin Montenegro ictimaiyyətinə Azərbaycan hökumətinin nümayəndəsi kimi tanıdıb və Əsədbəyli bu ölkə mətbuatına məhz bu statuslu açıqlamalar verir. Əsədbəyli Türkiyədə daha bir şirkətin Zenit, Çem, Kimya Sanayi və Dış Ticarət LTD şirkətini və boya yapışqan təmizləyici maddələr kimi kimyəvi məhsullar istehsal edən fabrikada rəhbərlik edir. Bəhruz Əsədbəylinin Türkiyədəki daha bir şirkəti Monoto Otomotiv Sanayi və Ticarət Anonim Şirkətidir. Bu şirkətdə Əsədbəylinin ortaqları qismində maraqlı adamların adı keçir. Bunlar keçmiş deputat Fərhad Qəribov, oğlu Anar Qəribov, yaxın qohumları Xalid və Azər Qəribovlar, Nadir Həsənov və Natiq Mürsəliyevlərdir. Avtomobillərin kirayəsi və servisi ilə məşğul olan şirkət 2004-cü ildə 3 milyon lirə o dövr üçün təxminən 2,1 milyon dollar nizamnamə kapitalı və 41350 sicili nömrəsi ilə qeydiyyatdan keçirilib. Qabil Hüseynov eyni zamanda Türkiyənin Özgür Şirkətlər Qrupunun idarə heyətinin üzvüdür. 2013-cü ilin yanvarında Eldar Həsənov hələ Rumıniyada səfir vəzifəsində çalışarkən şirkət bu ölkənin Upetrom qrupu ilə dənizaltı kabellərin çəkilməsi eləcə də Türkiyədə neft və qaz axtarışları ilə bağlı müqavilə imzalayıb. Yeri gəlmişkən Upetrom Şirkətlər Qrupunun rəhbəri neft milyarderi Gabriel Valentin Kamanescu Eldar Həsənovun yaxın dostlarından biridir. Onun sayəsində Kamanescu Azərbaycanın Konstansa şəhərində fəxri konsul təyin edilib. Sözü gedən müqavilənin imzalanmasından cəmi 2 ay sonra Eldar Həsənov Rumıniyadan uzaqlaşdırıldı. Ondan 2 il sonra isə 2015-ci ilin iyulun 23-də Prezident İlham Əliyevin sərəncamı ilə Kamanescu fəxri konsul vəzifəsindən azad olundu. 2018-ci il dekabrın 2-sində Eldar Həsənovun kürəkəni Türkiyədə İstanbul Kadıköy'də daha bir şirkəti Agroaz Tarım Anonim şirkətini qeydiyyatdan keçirib. Eldar Həsənov barədə indiyə qədər eşitdiyim ən maraqlı fikirlərin müəllifi isə onun elə öz yaxın qohumu, Azərbaycanın sabiq Daxili İşlər Naziri, Azərbaycan Xalq Hərəkatının qurucularından biri olan İskəndər Həmidov deyib. Sizin həbsinizdə rolu olub mu Eldar Həsənov? Vaxt bu ev, Allah şahidir. Nabil xanım ona zəng elədi, dedi ki, sabah sənə həbs eləyəcəklər, çıx Azərbaycanın. Dedim ki, mən vətənə qoyub getmişim. Nabilli xanım saldım. Gecə saat 12-dən sonra Eldar Həsənov gəldimsə. Dedi, səni sabah həbs eləyəcəklər. Onda baş prokuror idi, Eldar? Yox, baş prokuror əvəz edən idi. Hə. Yadına sal. Biraz da zarafət eləyəndə mən ona bir ay qabaq demişdim ki, mənim sanksiyamı sağa verdirib. Sən Respublika prokuroru aşağılar. Dedi, yox, mən siz hələ... Siz demişsiniz. Hələ, dedi, mən hələ Murakman dostum, dedim, mən səni yaxından tanıram. Sən hələ Murakman boyu başını yersin. Belə, əziz nağılsevər xalqım,
bir nağılın da beləcə sonuna gəldik. Sonda MiG-29 təyyarəsində həlak olan pilotumuz polkovnik leytenant Rəşad Atakişevin ailəsi və sevənləri başda olmaqla bütün Azərbaycan xalqına dərin hüzünlə başsağlığı verirəm. İtkimiz həqiqətən böyükdür. Çünki Rəşad Atakişev kimi peşəkarlar bu ölkədə çox azdır. Bəlkə də deyərdim ki, barmaqla sayılacaq qədərdir. Amma bu varlıq deyəsən kimlərsə narahat edir ki, bu barmaqları bir-bir kəsməklə məşğul oldular. Rai Rzaevin qətlinin əsl motivi açılmamış daha bir itki. Susmağımızla itkilərimiz davam edəcək, buna əmin ola bilərsiniz. Yenə fondumuzu məhv edənlər, ziyalılarımızı vətəndən didərgin salanlar, uşaqlarımızın beynini axmaq mövzularla yuyanların bir hədəfi var. Bu, millətin dövlətçiliyini, millətçiliyini, milli qürurunu və elmini əlindən almaq. Qismən də olsa buna nail olublar. Müdafiə Nazirliyinin tədqiq etdiyi qara qutuda çox qaranlıq məqamlar və qara-qura işlər var. Bu boyda faciəni bir quşun üstünə atmaq ən azından Rəşad Atakişev kimi peşəkar pilotun adına ləkədir. Müəmmalı məqamlardan biri də Rəşadın qaynatası, Qabil Hüseyninin hər dəfə onun nəşə haqqında dəyişdiyi fikirləridir. Gah dedi ayağını tapmışlar, dedilər ki, cəsədi tapmasaq ancaq bunu bastırarsız, biz də qətə itiraz etdik. Gah dedi ki, pilotun bədəni deformasiya uğramışdı. Rusiyanın əməkdar sınaqçı pilotu, Rusiya Federasiyasının qəhrəmanı Magomed Tolboyevin MiG-29-un quşla toqquşaraq qəzaya uğraması nağıldır. Açıqlamasından sonra isə Rəşad Atakişevin əzalarının hər biri yerində idi, dedi. Əslində, Qabil Hüseynlinin dəfn mərasimində müxalifət nümayəndələrinə iştirak etməmələri barədə müraciət etməsi özü bir mədəniyyətsizlikdir və belə birindən nə desən gözləmək olardı. Sözüm dilsiz, ağızsız, üzərlərinə atılan şərə cavab verə bilməyən, ara dilində desək, çujoy paxmel gedən quşlaradır. Rəşadın ölümünə səbəb olan quşlar. Bir də Bakı səmasında uçmayın, yoxsa sizi qatil kimi şərliyib həbs edərlər, xüsusən də gecələr. 21-ci əsrdə 12-ci əsrin nağıllarına az inanmanız, həqiqətin uğrunda mübarizə aparmanız və zəfər çalmanız ümidi ilə quşlayanlara və gecə zaten uçmayan quşlara yaxşı baxın. Ruhlar deyəcək ki, dünyanın düz vaxtı bu yer üzündə Xocalı adlanan qırğın olubsa, qocalar çöllərdə pələsəng olub, cavanlar yollarda yorğun olubsa, bir eli qırıbsa, oğul uşaqlı, qıranlar özünə vurğun olubsa, tək bircə nəfərin bu xalq içində ismeti, namusu ləkələnibsə, bir vətən evladı, bir vətən qızı düşmənlər əlində təklənib isə, bir məğrur dədəni kimsəsiz görüb, bir gədə üstünə kəkələnibsə, demək bu vətənin vətəndaşları, yersiz üstündə yaraq gəzdirə, artıqdır başında, papaq gəzdirə, Allah!